Ebu Abdillah aleyhisselam buyurur, Allah Teala buyurur, mən hər bir şeyi, yaxşı əməli qəbul etmək üçün bir kəsi, mələyi, məmur etmişəm. Amma sədəqəni özüm qəbul edirəm. Mən özüm sədəqəni onu verəndən sürətlə alırım. Əgər bir adam yalnız bir xurma, yaxud onun yarısı qədər sədəqə versə belə, mən o sədəqəni saxlayıb, bir şəxsin süddən kəsilən at balasını bəslədiyi kimi inkişaf etdirərəm. Qiyamət gününə qədər o sədəqə Ühüd dağı boyda, yaxud ondan da böyük olur. Əbu Əbdillah əleyhissalam buyurur, Qiyamət günü Allah mömin fəqirlərə sanki üzürlü bir nəzər salar və onlara buyurur, And olsun öz izzət və cəlalıma, dünyada sizi xar və təhqir etmək üçün fəqir etməmişdim. Bugün sizə qarşı necə rəftar edəcəyimi görəcəksiniz. Sizlərdən hər kim dünyada bir yaxşı iş görübsə, bugün onun əlindən tutaraq behişdə daxil edin. Onlardan biri ərz edər. Pərverdigara, dünya əhli dünyada firavan həyat sürüb qadınlarla istivac edir. Yaxşı paltarlar geyib, ləzzətli yeməklər yeyirdilər. Ən yaxşı evlərdə sakin olurdular. Ən yaxşı miniklərə minirdilər. Bugün də həmin şeylər kimisini bizə əta et. Allah Teala buyurar, sizlərdən hər birinə dünyanın axırına qədər onun əhlinə verdiyimin 70 bərabərini verərəm. Əbu Əbdillah əleyhissalam Bəni İsrail qövmündən olan bir qadınla əlaqədar uzun bir hədis buyurmuşdur. Bu qadını ziyana dəvət etdilər və onu öldürməklə təhqir etdilər. Lakin o razı olmadı. Nəticədə ağır qorxuya düçar oldu. Allah onu bu vəziyyətdən xilas etdi. Lakin həmin şəxslər onu zülm ilə tutub kəmiz kimi satdılar. Onu alan şəxslər onu gəmiyə mindirib öz vətənlərinə doğru yola düşdükdə, Allah onların hamısını dəryada qərb edib təkcə həmin qadına nicat verdi və o da bir adada sakin oldu. Sonra Allah Bəni İsrail peyğəmbərlərdən birinə vəhy edib buyurdu ki, get o qövmün padşahına de ki, mənim məxluqatımdan biri o adadadır. Sizin hamınız gedib onu tapın və gətirin. Onun yanında öz günahlarınızı iqrar edin. Daha sonra ondan bağışlanmağınızı istəyin. Çünki əgər o sizi bağışlasa, mən də sizi bağışlayaram. İmam Sadiq əleyhissalam buyurur, Allah Bəni İsrail peyğəmbərlərindən birinə belə vəhy etdi. Möminlərə de, mənim düşmənlərimin paltarları kimi paltar geyməsinlər, düşmənlərimin yeməkləri kimi yemək yeməsinlər və düşmənlərim kimi yol getməsinlər. Əks halda, onlar da mənim düşmənlərim olar. İmam Sadiq əleyhissalam buyurur, Asimandan nazil olan veyhlərdə belə deyilir, Əgər Adam övladının biri qızıl, digəri gümüşlə dolu olan iki vadisi olsa, xəzinə ilə dolu olan üçüncü bir vadini istəyir. Yəni, Adam övladının tamahkarlığının sonu yoxdur. Ey Adam övladı, sənin qarnın bir dərya yaxud çox geniş bir vadidir ki, torpaqdan başqa bir şey onu doldura bilməz. Əbu Əbdillah əleyhissalam buyurur, bir daşın üstündə isə Allahın adından belə yazılmışdır. Mən yeganə və Məkkənin sahibi olan Allahım. Mən bu diyarı, asimanları və yeri, günəşi və ayı yaratdığım zaman xəlq etmişəm və onu yeddi mələklə örtmüşəm. O yer oranın sakinləri üçün su, süd və ruzi baxımından bərəkətlidir. Bu ölkənin ruzisi üç yoldan, yuxarıdan, aşağıdan və hər iki tərəfdən çatar. Başqa bir daşda isə belə yazılmışdır. Bura Allahın evidir. Allah bu yerin sakinlərinə üç yolla ruzi çatdırar. Bu ölkə öz əhli üçün su və ət baxımından mübarəkdir, bərəkətlidir. İmam Sadiq əleyhissalam buyurur, Yetim şəxs ağlayanda Allahın ərşi onun xatirinə lərzəyə gəlir. Allah buyurur, Ata-anasını kiçik yaşlarında aldığım bu yetim bəndəmi kimdir ağladan? Öz izzət və cəlalıma, məqamımın yüksəkliyinə and olsun. Hər mömin bir bəndə bu yetimi sakit etsə, mən behişdə ona vacib edərəm. İmam Sadiq əleyhissalam, Allah təqva və bağışlamaq əhlidir ayəsi barəsində buyurdu.
Allah Teala buyurur ki, mən buna layiqəm ki, bəndəm mənim huzurumda təqvalı olsun və mənə heç bir şeyi şərik qoşmasın. Mən buna layiqəm ki, bəndəm mənə bir şeyi şərik qoşmadıqda onu behiştə daxil edim. Əbu Abdillah əleyhissalam buyurur, qiyamət günü bir bəndə gətirirlər və onun cəhənnəmə atılması əmr olunar. O bəndə Allaha diqqət yetirər. Allah buyurar, onu qaytarın. Onu Allahın dərgahına apardıqda Allah soruşar, ey mənim bəndəm, nə üçün həmin anda mənə diqqət yetirdin? Bəndə ərz edər, pərvərdigara, sənin barəndə belə güman etmirdim. Allah buyurar, sənin gümanın nədir? Bəndə deyər, mənim gümanım budur ki, məni bağışlayıb, öz rəhmətinlə behişdə mənə ərz verəsən. Allah buyurar, ey mənim mələklərim, öz izzət və cəlalıma, neymət və bəlalarıma, məqamımın yüksəliyinə and olsun ki, bu bəndə bir anda olsun xeyir gümanı etməmişdir. Əgər bir anlığa belə xeyir güman etsəydi, onu cəhənnəm odu ilə qorxutmazdım. Onun yalanından keçib behişdə daxil edin. Əbu Abdillah əleyhissalam belə buyurur, Bəni İsrailin alimlərindən biri Allaha o qədər ibadət etdi ki, çubuq kimi əriyib qurudu. Allah Taala o zamanın peyğəmbərlərinə vəhy edib buyurdu. Ona de ki, Allah öz izzət, cəlal və cəbərrutuna and içib buyurur ki, əgər mənə bədənin qazanda ərdilən quyruq kimi əriyib suya dönənə qədər ibadət etsən, mən sənin ibadətlərini qəbul etmərəm. Yalnız o vaxt qəbul edərəm ki, sənə əmr etdiyim qapıdan gələsən. Əbu Abdillah əleyhissalam buyurur, Allah Taala buyurur, hər kəs məndən başqası üçün əməl etsə, həmin şəxsin işçisidir, yəni əməlinin savabını həmin şəxsdən almalıdır. Əbu Abdillah əleyhissalam buyurur, keçmiş zamanlarda bir nəfər həm halal, həm də haram yollarla dünya malı yığmaq istəyir. Lakin bu işə müvəffəq olmurdu. İblis onun yanına gəlib göstəriş verdi ki, özü üçün yeni bir din yaradıb, cəmaatı da həmin dinə dəvət etsin. O da bu işi görür. Cəmaat onun bu işini alqışla qarşılayır. Beləliklə o, öz dünyəvi məqsədlərinə çatır. Sonra qərarı alır ki, tövbə etsin. Bu məqsədlə özünü bir zəncirlə bağlayıb deyir. Nə qədər ki, Allah mənim tövbəmi qəbul etməyibdir, bu zənciri açmayacağım. Allah o zamanın peyğəmbərlərinə vəhy edir ki, get filan keçədə ki, izzət və cəlalıma and olsun. Bədəninin bəndləri bir-birindən ayrılana qədər məni çağırsan, yenə sənin tövbəni qəbul etməyəcəyim. Onun tövbəsini yalnız o vaxt qəbul edərəm ki, sən onun icad etdiyi dini qəbul edərək, ölənləri bu dünyaya qaytarasan, ta ki öz əqidələrindən dönsünlər. Əbu Abdillah əleyhissalam buyurur, Allah Taala belə buyurdu, öz izzət və cəlalıma and olsun, məni çağıran məzlum zülmə məruz qalmış bəndəm, başqa bir şəxsə zülm etmiş olduğu halda dua etsə, həmin bəndənin duasını qəbul etmərəm. İmam Baqir əleyhissalam buyurur, Allah Taala belə buyurur, ey Adəm övladı, mən üç şeylə sənə ehsan etdim. Birinci, sənin elə eyb və pis işlərini örtdüm ki, əgər əhl-əyalın və ən yaxın adamların onu bilsəydi, gizlətməzdi. İkinci, sənə ruzi genişliyi və firavanlıq verib, sonra səndən borc Allah yolunda infak istədim. Lakin sən özün üçün xeyir iş göndərmədin. Üç, əcəlin çatan zaman sənə möhlət verdim ki, malının üçdə birini istədiyin kimi xərcləyəsən. Yenə də sən onu xeyir yolda xərcləmədin. Əbu Abdillah əleyhissalam belə buyurur, Şükür səcdəsi etmək hər bir müsəlmana vacibdir. Onun vasitəsilə namazın tam kamil olur. Allah səndən razı olsun, mələklər səndən təəccübə gəlir. Bəndə namazını qıldıqdan sonra şükür səcdəsi yerinə yetirdiyi zaman Allah o bəndə ilə mələklər arasında olan pərdəni aradan qaldırıb, sonra buyurur, Ey mənim mələklərim, mənim bu bəndəmə baxın. O, vacib etdiyim əməlləri yerinə yetirib.
mənim əhdimi tamamladı və sonra ona əta etdiyim nimətlər müqabilində mənə şükür əlaməti olaraq səcdə etdi. Deyin görün, mənim yanımda onun mükafatı nə qədərdir? Mələklər ərz edir: Pərvərdigara, onun mükafatı sənin rəhmətindir. Allah yenə buyurur: Ondan sonra nədir? Mələklər ərz edir: Onun mükafatı sənin cənnətindir. Allah buyurur: Sonra nədir? Mələklər ərz edir: Pərvərdigara, bütün çətin işlərində ona kifayət etməyin. Yenə Allah buyurur: Ondan sonra nədir? Mələklər xeyir işlərin hamısını sadalayır və bu sual cavab o qədər təkrar olunur ki, mələklərin sadaladığı şeylərin hamısı qurtarır. Yenə Allah buyurur: Bunlardan sonra nədir? Mələklər deyir: Pərvərdigara, biz daha bir şey bilmirik. Allah Teala özü buyurur: Mən özüm də onun üçün şükr edərəm. Necə ki o, mənim üçün şükr etdi. Öz fəzil və mərhəmətimlə ona üz gətirər və rəhmətimi ona göstərərəm.